Araba müharibəsi davam edir. Bu müharibə xalqımız üçün vətən müharibəsidir. Biz vətən torpaqlarını işğalçılardan azad edirik. Bu müddət ərzində şanlı Azərbaycan ordusu bir çox yaşayış məntəqələrini düşməndən azad edibdir. Biz döyüş meydanında tarixi ədaləti bərpa edirik. Çünki Dağlı Qarabağ əzəli tarixi Azərbaycan torpağıdır. Əsrlər boyu Azərbaycan xalqı bu torpaqlarda yaşayıb, yaradıb, qurub və Qarabağ tarixini biz yaxşı bilirik. Və bu tarixi dünya ictimaiyyətinə çatdırmaq üçün son illər ərzində böyük işlər görülüb. Çünki 90-cı illərin əvvəllərində Azərbaycan haqqında ümumiyyətcə dünyada o qədər də böyük təsəvvür yox idi. Ancaq bir çox ölkələrdə fəaliyyət göstərən erməni lobbi təşkilatları həm bölgənin tarixi ilə bağlı, həm münaqişənin tarixi ilə bağlı yanlış məlumat ötürərək dünyada, dünyanın ictimai fikrində təhrif edilmiş təsəvvür yarada bilmişlər. Məhz buna görə torpaqlarımız işğal altına düşə-düşə bizə qarşı sanksiyalar tətbiq edilmişdir və bu sanksiyalar bugünə qədər qüvvədədir. Müstəqilimizin ilk mərhələsində Amerika Kongresi Azərbaycana qarşı sanksiya tətbiq edir ki, güya Azərbaycan Ermənistana qarşı təcavüz edir və bu sanksiyalar bugünə qədər qüvvədədir, təsəvvür edin. O vaxt Azərbaycan diplomatiyası erməni yalanının qarşısına heç bir arqument gətirə bilməmişdir. Son illər ərzində ardıcıl fəaliyyət nəticəsində biz dünya ictimaiyyətini Qarabağın tarixi ilə bağlı, münaqişənin tarixi ilə bağlı kifayət qədər məlumatlandırmışıq. Və bütün bu görülən işlər bax, bugün bizə köməklik göstərir. Çünki artıq dünyada bu məsələ ilə bağlı daha obyektiv fikir var, daha obyektiv təsəvvür var. Məhz bizim yorulmaz səylərimiz nəticəsində buna nail ola bilmişik. Mən deyəndə ki, biz tarixi ədaləti bərpa edirik, tam haqlıyam. Mən mümkün təhlükəsizlik konferansında bütün dünyaya və bu canlı formatda aparılmış diskussiya əsnasında sübut edə bilmişəm ki, bu bizim tarixi torpağımızdır. 19-cu əsrin əvvəllərində kürəkçək sülh anlaşması haqqında məlumat vermişdi. Dünyada bu anlaşma haqqında ümumiyyətcə geniş ictimai fikirdə heç bir məlumat yox idi. Əfsuslar olsun ki, hətta Azərbaycanda bu müqavilə haqqında geniş məlumat yox idi. Kürəkçək sülh müqaviləsini Qarabağ və Şuşa xanı İbrahim Xəlil xan imzalamışdır. Digər tərəfdən Çar Rusiyasının generalı imzalamışdır. O müqavilə internetdə var, hər kəs baxa bilər. Və əminəm ki, mənim bu sözlərimdən sonra indiki döyüş meydanında vəziyyəti maraqla izləyən geniş beynəlxalq auditoriya gedib bu saytlara girəcək, baxacaq, görəcək ki, o müqavilədə erməni xalqı haqqında bir kəlmə də yox idi. Çünki erməni xalqı o vaxt orada yox idi. Erməni xalqı Kürəkçək, Gülüstan, Türkmənçay, Sürk müqavilələrindən sonra bizim dədə-baba torpaqlarımıza gətirildi. Məqsədyönlü şəkildə gətirildi və ölkəmizin ən dilbər güşələrindən biri olan Qarabağda yerləşdirildi. Onlara şərait yaradıldı. Məqsəd də aydın idi ki, imperiyanın yeni torpaqlarında dini tərkibi dəyişdirmək, müsəlmanları öz dədə-baba torpaqlarından qovmaq, didərgin salmaq və yeni reallıq yaratmaqdır. Buydu məqsəd. Və bu məqsədə əfsuslar olsun ki, çatdılar. Ondan sonra Dağlıq Qarabağ bölgəsində kütləvi qaydada erməni əhalisi qonşu
ülkelerden getirildi, yerleştirildi. Azerbaycanlılarının dede baba torpaqlarında yerleştirildi. Ve onlara has olan xasiyyeti nümayiş ettirerek yavaş yavaş bizim bütün torpaqlarımıza sahip çıkmaya başladılar. Ve 20. əsrin əvvəllərində Bolşevik inqilabından sonra böyük təhlükə var idi ki, Bolşevik hakimiyyəti Dağlıq Qarabağı Ermənistana verəcək. Qafqaz bürosunun protokolları var. İyul ayında 21-ci ilin iyul ayında Qafqaz bürosunun protokollarına baxmaq kifayətdir. Və belə təhlükə var idi. Ancaq hesab edirəm ki, Nəriman Nərimanovun və digər reallığı düz qiymətləndirən şəxslərin səyləri nəticəsində buna nail ola bilmədilər. Və Qafqaz bürosunun protokollarında göstərilir ki, Dağlı Qarabağ Azərbaycan tərkibində saxlanılsın. Bütün bu illər ərzində saxta erməni alimləri, ermənilərə havadarlıq edən dairələr sübut etməyə çalışırdılar ki, Stalin Dağlı Qarabağı Ermənistandan ayırıb Azərbaycana verib. Yalandır. Açın, baxın Qafqaz bürosunun protokoluna. Dağlı Qarabağ Azərbaycan tərkibində saxlanılsın. Bu bir də onu təsdiqləyir ki, bu bizim torpağımızdır. Ondan sonra əfsuslar olsun ki, Dağlı Qarabağ muxtar vilayəti yaradıldı. O bölgəyə xüsusi status verildi. Amma onu da bildirməliyəm ki, bu respublika deyildi. Vilayət idi. Yəni, daha aşağı səviyyəli bir özünü idarə etmə mexanizmi orada mövcud idi. Bəndə tarixə baxmaq kifayətdir ki, hər kəs görsün ki, orada yaşayan ermənilər böyük hüquqlara, imkanlara malik idi. Sovet vaxtında münaqişəyə bir neçə il qalmış separatizm meyilləri geniş vüsət almışdır. Halbuki bunun üçün heç bir əsas yoxdur. Dağlı Qarabağ Muxtar Vilayətinin rəhbər orqanı olan büroda 9 üzv var idi, onlardan 8-i erməni idi. Biri azərbaycanlı, o da Şuşa rayonunun Komünist Partiyasının birinci katibi. Dağlı Qarabağın birinci katibi, hökumət başçısı, parlament başçısı erməni idi, ermənilər idi. Nə istəyirdilər? Nə qədər Azərbaycan investisiya qoyub o bölgəyə? Dəmir yolu çəkilib 70-ci illərdə. Sərsəng su anbarı tikilib 70-ci illərdə. Madagiz, indi adını mən bərpa eləmişəm, su qovuşan su anbarı tikilib. Bütün bunlar Azərbaycan Respublikasının dövlət büdcəsi hesabına edilən investisiyalardır. Amma bu nankörlük göstərərək, vəziyyətdən istifadə edərək və Moskvada anti-Azərbaycan rəhbərliyinin mövcudluğundan istifadə edərək separatizm meyilləri baş aldı. Ondan əvvəl nə etdilər? Ondan əvvəl hazırlıq işləri görüldü. Və əsas hazırlıq işlərinin hədəfində Heydər Əliyev dayanmışdır. Çünki yaxşı başa düşürdülər ki, Heydər Əliyevin varlığı Sovet rəhbərliyində onun böyük nüfuza malik olması onların planlarını alt-üst edirdi. Ona görə Ermənistandan, digər yerlərdən, əfsuslar olsun ki, milli satqınlar Azərbaycandan kütləvi sürətdə anonim məktublar Moskvaya göndərirdilər və şərböhtən kampaniyası aparılırdı. Qəsdən ki, Heydər Əliyev amili aradan qaldırılsın və Heydər Əliyev bütün vəzifələrdən gedəndən sonra 2 həftə keçməmiş erməni separatçıları baş qaldırıb və məsələ qaldırmışlar ki, Dağlı Qarabağ Azərbaycandan ayrılsın, Ermənistana verilsin. Və bizim xalqımızın bəlaları o gündən başladı. Ondan sonra qanunsuz Dağlı Qarabağda xüsusi İdarə Etmə Komitəsi yaradıldı
katı Ermeniperest bir insan oraya rehber tayin edildi ve faktiki olarak Dağlı Karabağ'ı Azerbaycan'dan kopardılması için zemin yaratıldı. O vakti Azerbaycan rehberliği, efsuslar olsun ki, sadece olarak bütün bu tehlikeli hadiselere tamaşa edirdi. Ses kaldırabilmedi, cesaret göstermedi. Sadece olarak başını salıp aşağı Moskva'dan ne deyirler onu da edirdi. Çünkü o vakit Azerbaycan'a rehberlik eden adamlarda bir gram Azerbaycan kanı yokuydu. Azerbaycanlı sayılsa da bir gram milli ruh yokuydu. Kosmopolit insanlarıydı. Hiç Azerbaycan dilinde düzenmeli danışabilmirler. Dağlı Qarabağ tarihi budur. Ve ondan sonra Azerbaycan'a karşı geniş miqyaslı hərbi əməliyyatlar başlamışdır. Torpaqlarımız işğal altına düşmüşdür. 92-ci ilin may ayında Şuşa ve Laçının itirilmesi ve 93-cü ilin aprelində Kəlbəcərin işğal altına düşmesi Dağlı Qarabağla Ermənistan arasında coğrafi bağlantı yarattı. Halbuki bu bağlantı yok idi. Dağlı Qarabağ Muxtar Vilayətinin Ermənistan Respublikası ile sərhədi yok idi. Bu faciəvi hadiseler bak, sanki yeni reallık yaradırdı. Ondan sonra bu meseleni beynəlxalq vasitəçilər özlerine götürdü. Minsk grubu yaradıldı 92-ci ildə. Minsk grubunun fəaliyyəti göz qabağındadır. Minsk grubuna həmsədrlik edən ölkələr müəyyən müddətdən sonra faktiki olarak bütün salahiyyətləri öz əllərində cəmləşdirdilər. Faktiki olarak bu məsələni inkişara götürdülər. Faktiki olarak Minsk grubu bir grup kimi iflic vəziyyətə düşdü. Ve üç ülke bu meseleyle meşgul olmaya başlamıştır. Ama bunun neticesi oldu mu? Olmadı. Bizim için olmadı. Ermenistan için oldu. Hele Ermenistan bu neticeni istiyordu. Ki daima danışıklar geçsin. Daima bizim başımızı aldatsınlar. Dondurulsun bu mesele. Ebedi kalsın esaret altında bizim torpağımız. Ebedi kalsın işgal altında bizim torpağımız. Bəs nədir Minsk qrupunun fəaliyyəti? İşğalçıya təzyiq edə bilibmi? Yox. Təzyiq etmək istəyibmi? Yox. Dəfələrlə mən onların qarşısında məsələ qaldırmışdım. Əgər məsələnin həllini görmək istəyirsinizsə, sanksiyalar tətbiq edin Ermənistana. Sizin əlinizdədir. Siz BMT Təhlükəsizlik Şurasının daimi üzvlərisiniz. İstənilən məsələni həll edə bilərsiniz. Xüsusilə bu ölkələrin rəsmi nümayəndələri deyirlər ki, bu məsələdə onların fikri üst-üstə düşür. O da maraqlı bir məsələdir. Nətər olur? Bütün başqa məsələlərdə nüvə silahları ilə bağlı, yaxın şərqdə olan vəziyyətlə bağlı, Asiyada olan vəziyyətlə bağlı, Avropada olan vəziyyətlə bağlı bunların maraqları daban-dabana ziddir. Hansı başka meselede bunların maraqları üst üste düşür? Hiçbir meselede. Ancak Dağlı Qarabağ meselesinde. Ne için? Herkes başa düşür. Çünkü bak bu dondurulmuş vəziyyət bizden başka herkesi qane edirdi. Bu ülkeler arasında tabii ki. Ve ilk növbede Ermenistan'ı qane edirdi. Ermenistan bu torpaqlarda qanunsuz məskunlaşma aparır. Bir söz diyen var. Yoxdur. Bu cinayettir. Beynəlxalq cinayettir. Ceneva konvensiyalarına ziddir. Bir söz deyən var onlara ki, sən niyə qanunsuz məskunlaşma aparırsan? Özlə bunu nümayiş etdirirsən? Ərəb ölkələrindən erməniləri gətirirsən, yerləşdirirsən? O cümlədən Şuşada? Bir söz deyən yoxdur. Bu nə deməkdir? O deməkdir ki, davam elə. Gətir. Nə qədər istəyirsən, gətir. Bu torpaqları erməniləşdir. Azərbaycan mədəni irsini sil. Buydu mesaj.
Yoksa bu üç ülke meğer imkanlara sahip değil ki agresöre öz yerini göstersin. İstemirdiler. Gani edirdi bu reallık. Ona göre Minsk grubunun faaliyetine başka kıymet verme olmaz. Ve ele bil ki bizi bu vaziyetle barışmaya sürükleyirler. Yeni reallıklar yaranıptır. Siz de reallıklarla hesaplaşmalısınız. Biz yeni bir reallık yaratmışız. Şimdi herkes yeni reallıkla hesaplaşmalıdır. Ama biz neyi görürüz? Biz öz topraklarımızı işgalçılardan azat etmeye başlayanda görün neler baş verir. Ne kadar büyük tezik gösterirler Azerbaycan'a. Her taraftan ayağa düştüler. Peş ne oldu? 28 yıl böyle süründüre süründüre bu meseleni öyle bil ki halledirdiniz. Gelip gitmek, orada görüş, burada danışıklar. Yığılmışız boğaza biz bu danışıklardan. Ne kadar bu düşmanla danışıklar yaparmak olar? Öyle düşman harınlaşır, azgınlaşır, kudurur. Ve bize dedi ki yok. Ancak sülh yoluyla. Bunun harbi varyantı yoktur. Kim der ki yoktur? Bəs indi meselenin harbi varyantı değil mi? Biz ne edirik? Biz BMT Təhlükəsizlik Şurasının qətnamələrini tək başına yerinə yetiririk. Halbuki bu BMT Təhlükəsizlik Şurasının vəzifəsidir. Tək başına biz icra edirik. Biz yeni reallıq yaratmışıq. Hesablaşın. Ancaq nə görürük? Orada görüş, burada görüş. Ateşkəs belə oldu. Ateşkəsi kim pozdu? Bütün deməli bunların fəaliyyəti indi Ermənistanı xilas etməkdir. Aqressoru, təcavüzkarı, Xocalı soyqırımını törədəni, Gəncəni Ermənistan ərazisindən balistik raketlərlə bombalananı. Budur bu fəaliyyət. Ateşkəs rejiminə gəldikdə ayın 10-da birinci dəfə ateşkəs qüvvəyə mindi. Və mənim mövqeyim elə idi ki, bu humanitar xarakter daşımalıdır. Və həlak olanların meyidlərinin, cəsədlərinin dəyişdirilməsi, girovların, əsirlərin dəyişdirilməsi üçün biz buna razılıq vermişik. Ancaq Ermənistan bir gün keçməmiş bu ateşkəsi köbutcasına pozdu. Öyə də namərd şəkildə gecə vaxtı Gəncəni bombaladı. Ondan sonra 17 oktyabrda yeni ateşkəs elə bil ki qüvvəyə mindi. Yenə də 2 dəqiqədən sonra Ermənistan bunu pozdu. İndi bu gün səhər saat 8-dən yeni bir təklif verildi. Ancaq səhər 9-da artıq mən maraqlandım. Bir neçə dəqiqə keçmiş ateşkəs Ermənistan tərəfindən pozuldu. Tərtər rayonuna yenə də ateş açıldı. Ancaq mən yenə də hələ ki göstəriş vermişəm ki, Azərbaycan ordusu təmkinlə özünü aparsın, təhribata uymasın. Mənim mövqeyim xalqıma bəllidir. Bu məsələ öz həllini tapmalıdır. Ya hərb yolu ilə, ya sülh yolu ilə. Və mən təklif eləmişəm ki, əgər istəyirsinizsə sülh yolu ilə həll olunsun, yaxşı, biz dayandıraq. Ancaq dərhal bizə deyilməlidir ki, Ermənistan bizim torpaqlarımızdan çıxır, cədvəl verilməlidir. Neçə gündən sonra bu rayondan, neçə gündən sonra bu rayondan, neçə gündən sonra bu rayondan cədvəl verilməlidir. Ermənistan bu cədvəli verib, verməyib. Onda belə olan halda əgər ateşkəs davam edəcəksə və yenə də məsələ dondurulmuş vəziyyətdə qalacaqsa, bu bizi qane edə bilməz. Bir. İkincisi, bizdə dəqiq məlumat var ki, Ermənistan döyüş meydanında artıq diz çöküb bizim qabağımızda və sadəcə olaraq ateşkəsdən istifadə edib öz qüvvələrini yenə də səfərbər etmək istəyir. Yenə də silahlanmaq istəyir və bizə qarşı yeni işğalçılıq siyasəti aparmaq istəyir. Belə məlumatlar var. Vəsuslar olsun ki, son bir ay ərzində Ermənistana
kütlevi surette silahlar gönderilir. Müxtəlif növ silahlar. Bütün siyahlar bizde var. Onların bazıları bizim mətbuatda da dərc edilib. Bütün siyahı var. Nə var, hansı təhrə gəlib, hara gəlib, nəyi gətirib, necə boşaldıb, hara göndərilib. Yaxşı, ateşkesi istəyən niyə silah göndərir Ermənistana? Axı Ermənistan diz çöküb. Artıq onun başından elə vurmuşuz ki, ayıla bilmir. Ermənistan baş naziri cidir düzündə, sərxoş vəziyyətdə rəqs eləyən, özünü böyük sərkərdə kimi aparan, indi yıxılıbdır onun bunun ayağının altına, kömək istəyir, imdad diləyir, özünü alçaldır, xalqını alçaldır. Yoxsa silah verməyin, qutaraq da, verməyin. Bizə kim verir? Heç kim vermir. Verməyin, istəyirsinizsə qutarsın, silah verməyin. İki gündən sonra gələcək. Yalvara yalvara. Bir tərəfdən ateşkəs deyilir, digər tərəfdən onlara silah göndərilir. Bu nə məsələdir? Və biz buna səssiz mi qalacaq? Azərbaycan xalqı hər şey bilməlidir. Mən prezident kimi 17 il ərzində hər zaman Azərbaycan xalqına həqiqətləri demişəm. Hər zaman müntəzəm olaraq xalqa hesabat vermişəm. Bütün məsələlərlə bağlı bugün də məlumat verirəm. Bəlkə də tam məlumat deyil. Çünki müəyyən diplomatik qaydalar var. Amma nəyi demək mümkündürsə, onu deyirəm. Həm Azərbaycan xalqına, bütün dünyaya Ermənistanı xilas etmək istəyirsinizsə, deyin ki, çıxsın torpağımızdan. Dərhal rədd olsun. Şuşada cıdır düzündə sərxoş vəziyyətdə oynayan o təlhək bəyan etsin ki, çıxıram. Yoxsa gündə 5-6 dəfə dünya liderlərinə zəng etməklə məsələ düzəlməz. Bizim mövqeyimiz dəyişməz olaraq qalır və biz haqqı, ədaləti müdafiə edirik. Bir məsələni də mən bildirmək istəyirəm. Münaqişənin həlli üçün hüquqi baza kifayət qədər genişdir. Biz bu bazanı genişləndirmişdik. Və bugün təkcə BMT Təhlükəsizlik Şurasının qətnamələri yox, digər sənədlər mövcuddur. BMT Baş Assambleyası qətnamə qəbul edib, Qoşulmama Hərəkatı, İslam Əməkdaşlıq Təşkilatı, Avropa Parlamenti, digər təşkilatlar, Avropa İttifaqı ilə paraflanmış sənəddə ölkəmizin suverenliyi və sərhədlərimizin toxunulmazlığı haqqında və ərazi bütövlüyü haqqında xüsusi müddəa var. Yəni, bu hüquqi bazadır və bu baza bizə imkan verir ki, bugün biz döyüş meydanında düşmənə dərs verək, qovaq onları, rədd eləyək bizim torpaqlarımızdan. Amma baxın, bu yaxınlarda nələr baş verir? Həmsədir ölkələr, Minsk qrupunun həmsədir ölkələri BMT Təhlükəsizlik Şurasının iclasını çağırırlar. Bir dəfə artıq bunu eləmişdilər. Orada qəbul edilmiş sənəd görünür ki, onları qane etmədi. Bu dəfə də bir neçə gün bundan əvvəl yeni sənədin ortaya çıxmasını biz gördük, xəbər tutduq. Dərhal biz hərəkətə keçdik və bu sənədin qəbul edilməsinə imkan vermədik. Baxmayaraq ki, üç həmsədir ölkəsi digər BMT Təhlükəsizlik Şurasına üzv ölkələrə böyük təzyiqlər edirdi. Nə idi bunun səbəbi, məqsədi? Məqsəd də çox aydındır. 93-cü ildə qəbul edilmiş qətnamələr hardakı deyilib ki, erməni silahlı qüvvələri torpaqlarımızdan çıxarılmalıdır, onlar elə bil ki, kölgədə qalsın, onlar arxada qalsın, onlar ya qüvvədən düşsün, ya da ki, öz əhmiyyətini itirsin. Bu idi məqsəd. Nə dərəcədə bu ədalətlidir? Yenə işğalçıya elə bil ki, dəstək göstərilmə cəhdini biz gördük. Amma nə oldu nəticədə? Keçmədi. Necə keçmədi? Kişi kimi qoşulmama hərəkatına üzv ölkələr buna imkan vermədi. Bizə dəstək göstərdilər. Sağ olsunlar. Baxmayaraq ki, onlara təzyiq göstərildi. Bəlkə də hədələr oldu. Amma durdular kişi kimi bizim arxamızda. Necə ki, biz onların arxasında dururuz.
Bunu gösterir ki kesmeyecek. Ve benim aziz kardeşim, Türkiye Cumhuriyeti'nin prezidenti defalarla deyip ki, dünya beşten büyüktür. Tam haklıdır. Bak bu ses verme onu gösterdi. Birleştiler. Yine de Ermenistan maraqlarına cevap veren senedi ortalığa attılar ama keşmedi. Çünkü adalet var. Ne kadar bu adaleti pozsalar da, ne kadar bu hakkı yere vursalar da, yine de adalet var. Ve adalet ve beynelhak hüquq bizim tarafımızdadır. Ona göre biz yolumuzu devam edecek. Ateşkes istiyorlarsa desinler, işgalçı devlete reddolsun çıksın. Yok, ahıra kadar gidecek. Ahıra kadar, sona kadar gidecek. Düşmanı bundan sonra da kovacağız. Nece ki kovuruk. Nece ki kaçır bizim kabağımızda. Ve kaçacak. Çünkü biz haklıyız. Ve biz güçlüyüz. Ben demiştim artık son bir neçe yıl ərzində ki dünya artık evvelki dünya değil. Güç amili ön plana çıkıyor. Ve bunu biz eləməmişik. Bakın indi görün. Böyük dövlətlər beynəlxalq hüquqə məhəl qoyurlar mı? Xeyr. BMT Təhlükəsizlik Şurasına məhəl qoyurlar mı? Xeyr. İstədiklərini eləyirlər. Hərə öz yerində, öz tərəfində biri ora girib, biri bura girib, biri nə bilim hansısa ərazini bölür. Beynəlxalq hüquqdan əsər əlamət yoxdur. Amma biz niyə bunu onda müdafiə etməliyik? Halbuki biz müdafiə edirik. Beynəlxalq hüququn kənarında heç bir addım atmırıq. Ermənistan torpağına girmirik. Öz beynəlxalq birlik tərəfindən tanınan, tanınmış torpaqlarımızı bərpa edirik. Əgər BMT Təhlükəsizlik Şurasının üzvləri, daimi üzvlər, Minsk qrupunun həmsədrləri bunu edə bilməyiblərsə, çəkilsinlər kənara, mane olmasınlar. Heç kimdən biz Ermənistandan fərqli olaraq köməklik istəmirik. Mane olmasınlar. Və Azərbaycan xalqının səbri ilə oynamasınlar. Sabah bu müharibə qurtaracaq. Biz istədiyimizə nail olacağıq. Bəs nətər olacaq bizim münasibətlərimiz? Azərbaycan xalqı bu haqsızlığı unudacaq mı? Unutmayacaq. Bunu bir fikirləşdirlər. Azərbaycan indi o dövlət deyil ki, onun maraqlarını kimsə kənara qoya bilər. Xeyr, gün gələcək, gələcəklər xahişlərlə, təkliflərlə, əməkdaşlıq təklifləri ilə. Biz hansı üzlə bizə baxacaqlar? Bugün bütün imkanları səfərbər ediblər bizə qarşı. Mən bir ay buna dözürdüm, bir ay demirdim bunları. Və yığılmışıq boğaza. Bir, ikincisi, vasitəçi neytral olmalıdır. Neytral deyilsə, getsin öz namizədliyini geri götürsün. Vasitəçi neytral deyilsə, o vasitəçi ola bilməz. Və indi vasitəçi gərək özü üçün vasitəçi ölkələr yeni bir funksiya fikirləşsinlər. Nə ilə məşğul olacaqlar? İndi 5 rayonun azad edilmə, hani 5 rayon bizdədir onların artıq 4-ü. O məsələ artıq getdi, qutardı, getdi. Özümüz götürmüşük. Füzuli, Zəngilan, Cəbrayıl, Qubadlı. Bu rayonların böyük hissəsi bizdədir. Hadrut, keçmiş, indi Xocavənd rayonunun bir hissəsi. Ona görə fikirləşdinlər. Biz danışıqların əleyhinə deyilik. Və dünən Amerikada baş verən danışıqlar nəticəsində qərara gəlindi ki, bir neçə gündən sonra Azərbaycan və Ermənistan Xarici İşlər Nazirləri Cenevada görüşəcəklər. Mən etiraz eləmirəm, görüşsünlər. O qədər mənasız görüş olub ki, bu 28 il ərzində o qədər mənasız görüş olub ki, biri artıq, biri əskik fərq eləməz. Mən demək istəmirəm ki, mən bu görüşə mənasız görüş kimi baxıram. Yox, biz istəyirik ki, bunun mənası olsun. Amma bu mənası gərək münaqişənin həllini
tezleştirsin. Ermenistan havadarları, size deyirəm, xilas etmək istəyirsinizsə bu saxta dövləti, deyin ki, çıxsın. Bir sözünüzlə çıxa bilər. Bir sözünüzlə. Yaxşı, onlara maliyyə, iqtisadi, hərbi, siyasi dəstək verilməsə, Ermənistan ayaq üstə dura bilərmi? Yox. Mən verəcəm bəzi məlumatları Azərbaycan xalqına. Nə qədər biz onların texnikasını məhv eləmiş. Bak, hər kəs hesablaya bilər, internetə girə bilər, baxsın o texnikanın qiymətinə və sual versin. Hardandır bu pul? Hardan kasıb yoxsul ölkədə? Bütün problemlər içində çabalayan bir ölkədə hardandır bu pul? Və nə qədər məhv eləmişik, yenə də gətirirlər. Biri yoxdur, gətirsinlər. Özləri bilər. Bax belə, ona görə indiki mərhələdə bizim mövqeyimiz ondan ibarətdir ki, biz hazırız ki, bu məsələ indi hərbi siyasi yollarla həll olunsun. Hazırız. Amma həll olunsun. Atəşkəs deyiblər, eybi yoxdur, qoy olsun. Ermənistan bunu pozub, hər bir pozuntunu biz qeydə alırıq, hər bir. Tapşırıq vermişəm, qeydə alınır. Dərhal, deməli, ATƏT nümayəndəsinə göndərilir və digər atəşkəsdə maraqlı olan ölkələrə göndərilir ki, baxsınlar ki, nə qədər bunlar pozublar. Bütün bizdə məlumatlar var. Və hərbi-siyasi həll yalnız Azərbaycanın ərazi bütövlüyünün bərpası məsələsini həll etməlidir. O ki, qaldı bizim dədə-baba torpaqlarımızda 200 il bundan əvvəl köçürülmüş ermənilərin gələcəyinə, mən demişəm ki, onlar da bizim vətəndaşlarımızdır. Onların da canı bu xuntadan qurtarılmalıdır. Əgər özləri bu canını qurtara bilmirlərsə, biz onlara köməkliyi göstərəcəyik. İndi yeni Ermənistan, yeni hökuməti Paşinyanın simasında bəs demirdi ki, Ermənistanı idarə edən adamlar cinayətkardır. Mən də onu deyirdim. Bəs nə tər oldu? 20 il Paşinyana qədər ölkəni idarə edənlər cinayətkardırsa, bu ölkə nədir? Cinayətkar ölkədir. Onlar həm Qarabağda xunta başçısı olublar, iki keçmiş prezident, ondan sonra Ermənistan rəhbərləri olublar. İki keçmiş prezident, ikisi haqqında da cinayət işi açılıb. Cinayətkardılar. Bax, Qarabağda yaşayan ermənilərinin qanını içirdilər. Haradadır bunlarda bu qədər mal, dövlət, varidat? Haradan? Erməni xalqının qanını soraraq əldə ediblər. Ona görə Dağlı Qarabağda yaşayan ermənilər bizim vətəndaşlarımızdır. Azərbaycan xalqı da tolerant xalqdır. O insanların günahı yoxdur. Kimin günahı var, o cavab verir. Və mən demişəm ki, Azərbaycan xalqının qanı yerdə qalmayacaq və qalmır. Və bu döyüşlərdə son bir ay ərzində Xocalı soyqırımını törədən cinayətkarlar artıq məhv edildi. Ədalət zəfər çaldı. Ona görə mövqeyimi bildirmək istəyirəm. Biz bu torpaqlara qayıdacağıq mütləq. Hərbi siyasi yollarla, hərbi mərhələ başa çata bilər bugün. Siyasi yollarla bunu həll eləyək. Azərbaycanlılar qayıdır Şuşaya, Azərbaycanlılar qayıdır Xankəndiyə, bütün başqa əvvəllər yaşadığımız yerlərə qayıdır. Erməni əhalisi üçün şərait yaradılır. Yavaş-yavaş İndi bir yerdə yaşamağa öyrənməliyik, həm onlar, həm də biz. Mən belə görürəm məsələn. Və mənim bu yanaşmam həm əxlaqa, həm beynəlxalq hüquq normalarına əsaslanır. Ermənistan isə istəyir ki, bizi oradan qovsun, ondan sonra etnik təmizləmə aparsın, ondan sonra bizim abidələrimizi erməniləşdirsin, ondan sonra xaricdən erməniləri gətirsin ora və
Bes Cebrail'e yol çekirdin, Paşinyan. Ne oldu? Hani bu yol? Bes Şuşa'da parlament binası tikirdin. Ne oldu? Cehenneme gitti. Bak böyle, ben bir de demek istedim ki, bizi hiçbir güvve yolumuzdan döndürebilmez. Ve dövüş meydanında elde edilmiş uğurlar, danışırlar masasında da yeni reallık yaradıbdır. İndi ise, aziz halkıma bazı məlumatlar vermek istedim. ...27 sentyabrdan başlayarak bugünə qədər Ermənistanın məhv edilmiş və hərbi qənimət kimi götürülmüş texnikasının bir hissəsinin siyahısı. Deməli, tank, 252 tank məhv edilib, 53 tank qənimət kimi götürülüb. Toplam 305 tankdan Ermənistan məhrum edilib. Ama hala tankları var. Görün ne kadar tank olup onlarda. Piyadaların dövüş maşını 50'si mahvedilip 29'u ganimet gibi götürülüp 79 tane. Müxtəlif çaplı toplar 251'i mahvedilip 24'ü ganimet gibi götürülüp. Minatan 61'i mahvedilip 45'i ganimet gibi götürülüp. Toplam 106 toplar, toplam 275 tank əleyhinə vasitə 53'ü məhv edilib. Qrad 82 qrad qurğusu məhv edilib. Uraqan 2, Yars 2, Tos 1 məhv edilib. Zenit raket kompleksləri Tor 4 dənə, Asa 40'a yakın, Kub 4, Kruk 1, S-125 2 qurğu məhv edilib. S-300 en bahalı qurğularından biri 6'sı məhv edilib. 6 atıcı qurğusu məhv edilib. 1 aşkar etmə stansiyası, 1 lokator. Qiyməti bəllidir, hər kəs hesablaya bilər. Əməliyyat taktiki raket kompleksləri Elbrus 2-si məhv edilib. Toçka U 1-i məhv edilib. Yük avtomobilləri 231 yük avtomobili məhv edilib, onlardan 20-si sursatı ilə. 173 yük avtomobili hərbi qənimət kimi götürülüb. Toplam 404 yük avtomobilindən biz düşməni məhrum etmiş. İndi bir daha sual verirəm. Hər dəfə bu sualı verirəm, verəcəm. Cavab gələnə qədər verəcəm. Hardandı bu pul? Hardan? Müşahidəçilər, vasitəçilər, politoloqlar, erməni pərəslər desinlər də hardandı gəlir. Bizim pulumuz var. Hər şey şəffaf. Nə qədər pulumuz var, Azərbaycan xalqı bilir, dünya bilir, hər kəs bilir. Öz pulumuzla alırıq, heç kimdə də aslı deyil. Bu, borc içində olan ölkə, müflisləşən ölkə hardan alıbdır? Ermənistanın xarici dövlət borcu təxminən 8 milyard dollardır. Valuta rezervləri isə 1,5 milyard dollar. Öyle də bu sərbəst vəsait deyil, bu bank rezervləridir. Onlardan istifadə edə bilməz. İstifadə eləsə onların o dırnaq arası valutası da kəlləmaqlaq gedəcəkdir. Kim verib sənə bu qədər silah? Niyə soruşan yoxdur? Niyə bu bir ay ərzində demək olar ki, hər gün mən müsahibə verirəm? Mənə sual verilir ki, Türkiyənin F-16'ları nə gəzir sizdə? Mən cavab verməkdən yorulmuşam. Gedin açın da peykiniz var da, görmürsünüz nə qayırır? Gedin, baxın da F-16 ne inir? Havadadır, yerdədir. Herkes bilir ki, yerdədir. Öyle təlimler için gəlir. Ve müharibə başlayanda qalıbdır. Türkiye kardeşlerimiz onları saxlayıblar bizə mənəvi dəstək vermək üçün. Bir də ki, əgər bizə qarşı kənardan agresiyalarsa, o F-16'ları görəcəklər onlar.
Yaxşı, orada cəmi 5-6 orada təyyarə aeroportda qalıbdır. Bunu hər dəfə sual verin. Yaxşı, bu haqda mən deyirəm də. Verin də sual. Verin Ermənistana. Verin bu silahları onlara verənlərə. Verin bu sualları. Nə üçün verirsən? Pulunu vermişsən mi? O silahları istehsal edən ölkələrin vətəndaşları bunu bilir mi? Nə qədər bunların malı batıb bir ay ərzində? Nə qədər onların silahlarını biz məhv eləmişik? Bir dənə də jurnalist bu sualı vermir mənə. Maraqlı deyil mi? Maraqlıdır. Eybi yoxdur. Biz buna artıq öyrəşmişik. Ki bütün bu illər ərzində Azərbaycan haqqında iftiralar, yalanlar, uydurmalar baş alıb gedirdi. Xarici mətbuat indi Azərbaycan xalqı görür ki, mən bütün bu suallara cavab verirəm. Necə lazımdır? Onların səviyyəsinə də düşmürəm heç vaxt. Necə lazımdır cavab verirəm də susurlar da. Çünki cavab verə bilmirlər. Deyirəm, gel güzgüyə bax. Sən burada gəlmişsən bizi ittiham eləməyə. Sual vermir, elə bir ki, prokurordur. İttiham elir bizi. Ya sən kimsən ki? İndi jurnalistlərə mənim hörmətim böyükdür. Ona görə ondan istifadə edirlər. Mən onlarla belə mülayim tərzdə danışıram. Amma bilirlər ki, istənilən formada danışa bilərəm onlarla. Bax, budur reallıq. Bizə qarşıdır bu reallıq. Amma biz reallığı dəyişdirdik. Bax, bu yeni siyahlar, yeni siyahlar bir də göstərir ki, biz reallığı dəyişdirdik. İndi Azərbaycan xalqının səbirsizliklə gözlədiyi siyahları böyük məmnuniyyət və qürur hissi ilə deməli, xalqımın diqqətinə çatdıracağım. Beləliklə, dünən azad edilmiş yaşayış məntəqələrinin siyahısını doğma xalqıma çatdırıram. Zəngilan rayonunda azad edilmiş kəndlər 1-ci Alıbəyli, 2-ci Alıbəyli, Rabənd, Yenikənd, Cəbrayıl rayonunun azad edilmiş kəndləri Qovşudlu, Sofulu, Dağ Maşanlı, Kürdlər, Hovuslu, Çələbilər. Qubadlı rayonunun dünən azad edilmiş yaşayış məntəqələri Padar, Əfəndilər, Yusif Bəyli, Çay Tumas, Xanlıq, Sarı Yataq, Molla Bürhan və Qubadlı şəhəri. Dünən mən artıq bu barədə Azərbaycan xalqına bu sevincli xəbəri verdim. Bir daha bu şad xəbəri bütün Azərbaycan xalqına çatdırmaq istəyirəm. Zəngilan, Cəbrayıl, Qubadlı rayonlarının sakinlərinə, bu kəndlərdə yaşamış sakinlərə xoş xəbər çatdırmaq mənim üçün böyük şərəfdir. Düzdür, o kəndlərdən bir şey qalmayıb. Eybi yoxdur, bərpa edəcək. Azərbaycan xalqının da, dövlətinin də buna gücü çatacaq. Tək ki, torpağımız azad olsun. Tək ki, bayrağımız bütün işğal edilmiş torpaqlarda qaldırılsın. Bizim əskərlərimizin, zabitlərimizin canı, qanı bahasına biz bu torpaqları azad edirik. Həm döyüş meydanında, həm siyasi müstəvidə özümüzü təsdiqləmişik, dünyaya təsdiqləmişik. Azərbaycan xalqını qürurlu xalq kimi, cəsarətli xalq kimi, yenilməz xalq kimi təsdiqləmişik. Heç bir təzyiq bizə təsir edə bilməz. Heç bir hədə qorxu yolumuzdan döndərə bilməz. Çünki xalq yolundayıq. Bax, yumruq kimi, yumruq kimi birik. Və bu birlik əbədidir və əbədi olacaq. Əziz həmvətənlər,
Ben size söz vermiştim ki, hele muharebenin ilk günlerindeki düşmanı biz torpalarımızdan kovacağız. Sona kadar kovacağız. Karabağ bizimdir, Karabağ Azerbaycan'dır. Ali Başkomutanım.